Baş haqqa. Bu burada var. Siz də buradasınız. Nətəsən, nə var, nə yox? Eşk olsun sənə. Sənə yaxşı bura. Mənə gəldin, ha. Sən nə gəlmişsən? Mən gəlmişəm cehizlərimi aparmağa. Balalarınızdan görəsiniz. Gəlmişəm cehizlərimi aparmağa. Cehiz? Mən sən cehiz verənəm. Sən nə danışsan? Açıcam, dönəm, xəst olun. Barda, bax, belə işlər var. İkiniz də gəlirsiniz ora. Baxdansan, bir də bax budur. Ayaq saqqa. Barda, belə işlər var orada. Ayaq, biz elə bilirik, sən toya gəlmirsən, elə bilirik, nəsə burada bir xeyir, şirniyyat gətirmirsən, yemək gətirmirsən. Şirniyyat saq gətirməmişəm, gəlmişəm cehizlərimi aparmağa. Mənim cehizlərimi versinlər. Aqsaqqal, ev yox, gedək içəridə oturaq, adam... Ay, aqsaqqalın qızı nə olmuşsan sən? Gəl, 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 olmasa gedək Vandam səhvindən alardın, aqsaqqal xoş gəlmişsən, gəl, gəl, keç, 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 keç. Həmişə mənim başımda qalır, həmişə mənim başımda qalır. Həmişə, kül mənim başıma, kül! Kül eləmə sənin başıma, kül! Yedim, aqsaqqalın qızını almış, hanı? Nə edeyim, sevirəm, bana edeyim, sevirəm! Bu boyda kənddə bir namuslu, fərasatlı qız tapmadın, getdin onun qızını aldın. Sənə dedim bu Vandam Səbinəni, gəl alaq, sənə evlən, qulaq asmadın. Vandamdan yaxşı da uğraxı, Vandamdan ayıb bax. Gəl, bax, bunlar tamsı mənimdir. Bu mebel mənimdir, bunlar, bu qaflar mənimdir, bu daşlar mənimdir, bu daşlar mənimdir. Ağlama yalanlar, üzümə durur. Mən hələ, bax Şəmi, şoşu, bax siz qıraq adamlar dörsünüz, düzdür, harada zibil söhbətlər var oradasınız, amma neçə ildir, nə tanıyırıq bir-birimizi. Bax buna, mən elçi gələndə hələ mənim şərtlərimi bir şey əvvəldən qoyuram. Mən buna dedim ki, arvat qarpız kimi bir şeydir. Bəli, seçib yaxsın almaq lazım. Düzdür. İndi mən neyim ki, bunun aldığı qarpız qoşulub hansısa xiyara qatıb. Burada aqsaqqalın nə günahı var? Nə günahı var? Mən nə günahım? Mən cehizmi ver. Oradan sen. Deyil basana, deyil. Mən nə günahım var? Mən çox xahiş edirəm, çox xahiş edirəm. Aqsaqqal bizim böyüğümüzdür. Aqsaqqal elə adı üstündə də aqsaqqal. Sağ. Ona görə də onun dediklərinə biz təmkinlə, onun dediklərinə biz sakitliyə yaxşı. Onun dediklərini biz hörmətlə qarşılamalıyıq. Aqsaqqal, sən nə deyirsən? Sən nə deyirsən? Düz deyirsən. Sağ, sağ. Bax, mən özüm aqsaqqal adamam. Sən dedin, təriflədin çoxsa. Bilirik də bunu da. Mən pul yığmışam qəpik-qəpik. Üst-üstə pensiyalarımı yığmışam. Qəpiklər düzəldib, gətirib buna cehiz almışam. Daşlardan kamin hörmüşəm. İş verənliklərini də dinəndə, onları da dinəndə. Eləmişəm, pul yığmışam. Halal zəhmətindən eləmişəm. Pul qazanmışam. Ki nə, bu gəlib mənim aldığım divanlarda şəllə, ayaqlarım belə qoyub şəllənsin. Aqsaqqal elə belə adam deyil. Birincisi, ikincisi də hansı ata? Hansı ata istəyərdi ki, onun qızı dayısı oğluna qoşulub qaçsın. Ancaq debil, başdan xarab insan istəyərdi. Aqsaqqal, mən çox xahiş edirəm, mən çox üzr istəyirəm. İndi bax, sən dedin, sənə qulaq asdıq, sənin problemini dinlədik. Bugünkü bu təmtarağa, bu palatqa, malatqa, camad, yemək, içmək, küftəsi, nə bilim, dolması, zadı, bunun povarı var, bunun işıq polusu var, bunun iti var, qurdu var. Sən 2000 pul xərc. Onun puluna heç olmasa bir 5000-ni yavaş-yavaş ver, 3000-ni də sonra... Kim, mən? Cehizləri kim alıb? Aqsaqqal alıb. Mən ələyə yetərək. Mənə cehizləri alıb. Çaydaşlarını verin. Eğer hamısı mənimdir. Hamısı mənimdir. Cehiz, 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 cehiz. Hadi yoksun. Ha, nə olur ha? Bu. Aqsaqqal, sən bizə örnək olmalısan. Sən bizə dərs keçməlisən. Sən canlı əhsan. Eşlisən, eşlisən. O bayaq dedin, hansı ata istəyər o qızın götürüb qarşısında. Sən niyə hamının yerinə danışma? Mən istəyərəm. Sezon uzattı öyle ha, karpuzun sezonu uzattı. İşte karpuzun sezonu oldu. Eşşşş, sen tebrik sana. Rahkala ile. Kimdi bu? Ben hiç ne bilmirəm. Mənim cehizlerim gelsin. Ben gelip bu evi yandırmamış mənim cehizlerimi verin. Aqsaqqal, bu xahiş edilsin. Müxbir zat gelip, biz gelmişik mehribansılıq eləyək. Sen de durup burada şüvenliyə. Gel onun pulunu sen, hakkı hesabını yavaş yavaş ver. Gör ne deyirəm, bu kulağa aç. Onun pulunu ver, yazıqdır da. Bu da indi bizə ümid olub, bizə zəngiliyib ki, toyumdur, gəlin. Dəlik gördük, yazıq dəli kimi, qarın üstündə tək dənə, bambılı kimi oynuyor. Bəsiniz qafqalıq eləyəndə soyda, rəqqasıya pul zat basanda bilmir, ne belə olacaq? Kim ha? De, o, peşlə baş gələ, gəlsin mənim pul mu versin? Mən yandıracam buranı, xalça da mənim, xalça da mənim. Nə rəqqasıya, rəqqasıya var idi bugün toyda, bak, gid-giz danışaq. Yox, bunlar şiddiklər zat ediklər, toyda deyirə, nə bilim, qız oğlana, oğlan qıza, gəl sən, bizim müxbir çağırmışıq da, bizim qohumumuzdur, dostumuzdur, fəlakətdir, biraz, indi
başdan biraz boşdur. Ha. Amma yəni öz işini çox layiqincə yerinə yetirir. Siz mənim başıma oynayın. Həmişə içiniz birləşir mənim. Biz istəyirik ki, bax, onun fikrini öyrəndik. İstəyirik ki, qarşı tərəfində fikrini öyrənək. Fəlakət! Ona bax, çəkib gəl. Ay fəlakət! Gəl görüm bura. Ah, hansı kanaldan gəlmisən sən? Əsasən meyit axtarılır, deyir meyit axtarılır, meyit axtarılır. Nə meyit ha? Mən təhizlərimi tələb edirəm. Hansı kanaldır bu? Bu kanal deyil, televizordan. Mən Brejnevin veteraniyam, mən əmək veteraniyam, mən qoca adamam, mən neçə illər işləmişəm. Mən halal zəhmətimlə qazanıb cəhiz yığmışam, qızı da vermişəm buna. Deyir qızı qaçırıblar, deyir qızı qaçırıblar. Hə, da bas, mən niyə buradayam? Sən jurnalistsən, qoy axsaqqal danışsın. Sən yaxşı olarsan, da qoy axsaqqal söhbət elə. Buyur. Mən harada qalmışdım? Mən əmək mi, onu dedim. Mən 8 min pul heç kimə verməyəcəm. Mən cəhizlərimi almağa gəlmişəm. Lazım olsa dava salacam. Xoşqədəmin verilişinə gedəcəm. Zaurun verilişinə gedəcəm. Amma o cəhizlərimi mənə versinlər. O toyda risofqalıq elədi, həmin o bəy. Kokteyl zakaz elədi, nə bilim, rəqqasələr zakaz eləyib. Hamıya da pul verir. Gəldim, dedim ki, mənə pul ver. Aqsaqqal pul istəyir, düzdür, əmək veteranı pul istəyir. Mənə pul vermədi. Getdim, rəqqasə paltarı geyindim. Gəldim, oynadım, belə oynadım. Yenə mənə pul vermədi. Sən geymişdin, aqsaqqal. Sən geymişdin. Rəqqasə söhbətini montajda... Yox, rəqqasə söhbətə alaydı. Ya, lazımdır. Onu montajda çıxartdı, əmək veteranına yaraşmaz. Sonra gördüm ki, klonlar gəldi. Şən klonlar. Toyda klonlar oynayır, bu klonlara pul verir. Soxlu pul verir. Getdim ki, mənə pul ver, yenə pul vermədi. Getdim, klon paltarı geyindim, indi özümə uyğun, yaşma uyğun klon paltarı geyindim. Gəldim, oynadım, şiddi elədim, düşüklü elədim, yenə mənə pul vermədi. Əladır, ha, o düşüklü eləyibsəsə, əladır, xoşuma gəldi bu. O klon söhbətində bəlkə yığışdıraq, lazım. Yox, əladır, xoşuma gəldi. Onu montajda yığış. Lazımdır. 5 sən aqsaqqal. O klon mən lazımdır. Mən bildim, hep söhbətləri bildim. Ha. Şimdi sonra oturup bir danışarıq çay içərik. Sən danış görüm, hadi sən ətər olur. Ve hadi sən danışarıq. Sən tıpoysan, mənim yarım saat nəyə danışırsan? Diz, diz. Evet, hala. Sən danışırsan. Mikrofon. Nə? Bu dava qırğın qırdıq birimizi. Bunu hamısı qoyaq bir qırağa. Gəlib ortaq məqrəcə. Gör nə deyirəm. Demirəm ki, pulun hamısını qaytar. Ha. Axsa-axsa, yavaş-yavaş. Bala-bala. Necə, axsa-axsa necə? Konkret mənə, mənə de görüm sən nə istəsən də məndən. Ora bıraqsan, bıraqsan. Mən cəhizini istəyirəm. Sən konkret şərtini deməli. Deyirəm. Ha. Mən də bilirəm ki, sənin gəlir yerin yoxdur. Ha. Bir dənə gəlir yerin var, o da pensiya. Ay, sağ. Pensiya kartını ver mənə, kodunu zaten heç kimə deməyəcəm. Ancaq özüm, dedim, bala-bala çıxardım. Ne? Pensiya? Sən başın xarabda. Mən öz pensiya kartımı özümə düzdən dövrət edirəm. Gətir, bana saçlarına verim o pensiyanı. Sən heç vaxt onu görməyəcəksən. Onu mən nəyəm? Mən kisəm, xəstəyəm, uzun qulağam, dəliyəm, kisəm. Mən nəyəm, mən başım? Mən cıfam yoxdur. Sən uzun qulağam, sən dəli ol. Gel, nə etsən elə? Nə edəcəksən? Dini görəcəksən. Nə edəcəksən? Verməsən. Yandır yana, bu nə edəcəksən? Al. Ahrıza bədirəm, beş sən. Yox. Üçsə kim sayıdan? Heç nə verməm. Bir. Ha. İki. Üç. Ha. Yandır ama ha. Yandır. Yandır ama. Yandır, özür yandır. Bir. Şamil, Şoşi. Ben özümü yandırıram. Niye? Ha, niye yandırıram? Ben demişim, üçsə kim sahib özümü yandırıram. Hadi. Bir. Ha. Yandırıram özümü. Yaxşı da orada kim sayıram. Bir. İki. Üç, dörd! Hala yandıram özümü gel! Ha, elə bilirsən hər adam özünü yandıra bilir. Elə bilirsən özünü yandırmağa satır, yandır! Ba, yandırırım ha! Çinin özünü yandırır, yandırır kül eləyir! Yandır! Hayran, bir, iki, dəyək kim demişdi, üçə kim? Üç! Yandıram özümü gel! Şamil, çoş yandıram özümü yandıram ey! Hadi yandır bakak görə necə yandırırsan. Yine mi özümü yandıram? Biri gəlir karakterim lazım. Ha, elə bilirsən hər adam özünü yandıra bilir. Hə, danga baş yedi. O yandırmaq monopoliyası aqsaqqaldadır. Bir dənə inanmırsan özünə. Hə. Dörd də kimi sayır. Hə, bir dənə belə dur gör mən. Yandır. İki. Bir dənə yandır ver yeri. Dörd olan kimi işinin olur kök. Üç yarım. Belə deyim dörd. Anahtar. Ha. Hadi süzünüz.
olam. Mən özümü yandırıb siz gəlin mənim karısalarımdan almışam. Hədi yandır, yandırsın. Paraya memurluq, hə? Yandırırsan bir dəfəlik yandırıb gələk baxaq da. Bana bax, sən bir dəqiqə. Yəm artışqa qovumram. Bir dəqiqə, aqsaqqa. Mənə sənin heç şey lazımdır. Tüpürüm səni ceyizlərimə. Sən o xəcdədin pulla, əlini bağırmayıram. Mən gedib taksi məlahəti alaram. Onunla xoşbaxtəş olaram. Sən sənin başına o taksi məlahətin taksidən başqa cəhizi yoxdur. Bəlul da, baba, mənim xoşuma gəldi. Eşdən o dayın oğluna deyərsən ki, 150-yə danışmışdıq, məndən 200 manat pul aldı. Eşdən, gedək oturaq bir yerdə çay çəkdik, elçilər gəlsin, nişan eləyək, xınayı axtı eləyək. Sonra da görüşüb söhbət eləyərik. Xasiyyətimi tutar, alaram, tutmaz, almaram. Yaxşı, keç, keç, özün qaqmaq olsun, özün qaqmaq olsun.